haberler. Torpaqlarımızın işğaldan azad olunması yolunda canından keçən bütün şəhidlərimizin ruhu şad olsun, bu isə bizim borcumuzdur. Prezident İlham Əliyevin tapşırığına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sumqayıt Rehabilitasiya Mərkəzi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib. Mərkəzdə müasir tələblərə uyğun şərait yaradılıb. 22 çarpaylıq müəssisədə il ərzində 1500 şəxsə kompleks tibbi sosial rehabilitasiya xidmətləri göstəriləcək. Burada müalicəvi bədən tərbiyəsi, kalanoterapiya, azanoterapiya, elektrofariz, müalicəvi su hovuzu, buxar otağı və digər yeni prosedurlar da tətbiq olunacaq. Rehabilitasiya tədbirlərinin gücləndirilməsi məqsədilə sosial-psixoloji xidmətlər də göstəriləcək. Yeni binanın açılışı bizim üçün, biz Sumqayıtlılar üçün daha gözəldir, daha belə maraqlıdır. Çünki həm yeni avadanlıqların təmin olunublar, həm də müasir cihazlardan təmin olunublar. Növbəti ildə birinci rübündə Şəmkir və Qəbələ şəhərlərində uşaq bərpa məsələləri açılmasına nəzərdə tutulub və birinci rübündə Şağın rehabilitasiya pansionatı istifadəyə verilməsində nəzərdə tutulub. Daimi diqqət mərkəzində əlilliyi olan şəxslərimiz bu müəssisələrdə istifadə edib və faydalana biləcəyini əmin edirik və arzu edirik.